Sentyabrın 27-sində Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadənin rəhbərliyi ilə Müsəlman din xadimləri və Azərbaycanda fəaliyyət göstərən pravoslav, katolik, Yahudi dini konfensiyaların rəhbərləri Vətən Müharibəsi şəhidlərinin anım gününə əlaqədar Zəfər Parkında olub, ikinci təxrik yabanı ziyarət ediblər. Azərbaycanın 44 günlük vətən müharibəsində həlak olmuş silahlı qüvvələrimizin şəhid zabit və əsgərlərinin xatirəsi dini konfesiya rəhbərləri tərəfindən ehtiramla yad edilib, onların şərəfinə Qurani Kərim tilavət edilib, ruhlarına dualar oxunub, məzarları önünə güldəstələr düzülüb. Anın mərasimdə çıxış edən Şeyxülislam Allahşükür Paşazadə, Dağ Yahudiləri Dini İcmasının rəhbəri Melih Yevdayev, Roma Katolik Kilisəsinin Azərbaycandakı Apostol Prefekturasının mətbuat katibi Tural Ağayev, Bakı və Azərbaycan Yeparxiyasının katibi Aleksey Nikonorov, şəhidlərimizin qəhrəmanlıqları, zəfərimiz uğrunda şücayətləri və vətənə məhəbbət örnəyindən danışıb, xatirələrini ehtiramla yad edib, ruhları üçün dualar oxuyublar. Sentyabrın 27-sində anım günü ilə bağlı Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadənin tapşırığına əsasən, ölkə ərazisində fəaliyyət göstərən bütün məscidlərdə Azərbaycanın müstəqilliyi, ərazi bütövlüyü və suverenliyinin bərpası yolunda misilsiz qəhrəmanlıq nümayiş etdirən şəhidlər anılıb, şəhidlərimizin əziz xatirəsi ehtiramla yad edilib, namazlar qılınıb, ruhlarına Qurani Kərimdən ayələr tilavət edilib, dualar oxunub. Dindarlar həmin hadisələrdə yaralanan əskər və zabitlərimizin tezliklə şəfa tapmaları üçün dualar ediblər. Moizələrdə vətən sevgisi, şəhidlik və onun məqamı barədə geniş məlumat verilib. Gənclərimizin vətənpərvərlik ruhunda tərbiyə olunmasının vacibliyi qeyd olunub. Vətən şəhidləri Azərbaycanın paytaxtında və bölgələrdəki məscidlərdə, həmçinin kilsə və sinagoglarda ehtiramla anılırlar. Allah şəhidlərimizə rəhmət eləsin.